Deməli yoldaşlar, bir məqamda sizə deyim. Bəzən testlərdə belə bir belə deyək də sualla qarşılaşdınız. Deyir ki, hansı nümunədə ilə laləni hansı nitq hissəsi olduğunu əminliklə deyə bilmərsən? Hansı nitq hissəsi? Baxın, bu cür vəziyyətlərdə ilə, yəni qoşmadır, yoxsa bağlayıcıdır. Ümumiyyətlə, siz şəxsə və kəmiyyətə görə uzlaşmanı bilirsiniz. Mübtəda neçənci şəxsdədirsə, xəbər də həmin şəxslə uzlaşmalıdır. Mübtəda cəmdədirsə, xəbər də cəmdə olmalıdır bu şəxslərdə. Amma bəzən heyvanlarda, belə deyim, xəbər kəmiyyətə görə uzlaşa da bilər, uzlaşmaya da bilər. Bax, indi fikir verin, bu vəziyyətdə fikir verin. Testlərdə deyir ki, ilənin hansı nitq hissəsi olduğunu əminliklə deyə bilərsiniz. Burada yazılır ki, qoyun ilə quzu otlayır. Bax, bu nümunədə qoyun ilə quzu otlayır ifadəsində. Burada ilənin hansı nitq hissəsi olduğunu əminliklə deyə bilmərsən. Niyə deyə bilmərsən? Çünki otlayır. Bax, nə? Quzu və qoyun. Mübtəda oldu, belə düşündük. Bir də otlayır. Nə? Quzu. Nə ilə otlayır? Qoyunla. Gördün? Bayaqla burada və ilə əvəz elədin. Oldu nə? Bağlayıcı. Amma bir də qoyunla otlayır. Nə ilə otlayır? Aydındır. Bax, bu məsələ var. Yəni, ay müəllim, ilənin yerinə harda vəni qoya bilirsənsə bağlayıcıdır söhbəti hər zaman köməyinə çatmır. Çünki sən burada bunu deyə bilirsən. Və yaxud da fikir verin. İndi bu cansızlarda da, indi digər canlılarda. Deyirəm ki, bax, hadi heyvandır da, nə? Yəni, şəxs insan deyil. Ata ilə oğul işləyir. İndi bax, burada ilə nədir? Bax. İşləyir. Kim? Oğul. Kimlə işləyir? Atası ilə. Axı şəxsdirsə, mübtəda nədə olmalıydı? Mübtəda təkdədir, xəbər də təkdə olmalıdır. Deməli, burada bir məna olaraq nə olacaq? Qoşma. Çatdı? Yəni, sən buna baxmalısan. Amma ata ilə oğul işləyirlər olsaydı deməli nədir? O zaman bağlayıcı. Bu qədər.